Sizə cəsur döyüşçü Musa Qədirovdan söz açmaq istəyirəm. O Musa Qədirov ki, möhtərəm Ali Baş Komandanımız onu vətən müharibəsində göstərdiyi şücayətə görə, cəsur döyüşçü, Şuşanın azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edib. Qədirov Musa Məmmədoğlu 1993-cü ildə Zaqatala rayonunun Sabunçu kəndində anadan olub. Sabunçu kənd ümumi orta məktəbini əla qiymətlərlə bitirdikdən sonra təhsilini Zaqatala şəhər internat məktəbində davam etdirib. Musa elə məktəb illərində vətənpərvərliyi ilə, hərbi işə marağı ilə seçilirdi. Mənfur düşmənin vətənimizə vurduğu ağır yaralar onu həmişə təsirləndirirdi. Ramil Səfərov, Mübariz İbrahimov onun idealı idi. Təsadüfü deyil ki, həyat yolunu müəyyənləşdirərkən hərbi sahəni seçdi. Hərbi xidmətini tamamladıqdan sonra xüsusi təyinatlı qüvvələrin ən sayılı hissəsinə daxil oldu. Əzimlə, inamla özünü gəlişdirdi. Ən mühüm, ən çətin kurslardan, təlimlərdən keçdi. Şəhid generalımız Polad Həşimovun itkisi onu dərindən sarsıtdı. Ali Baş Komandanımızın əmir verəcəyi o böyük günü səbirlə gözlədi. O gün gəldiyində biz bu günlər üçün yetişdik, dedi və tərəddüd etmədən vətənin ağırsına hay verdi. Xüsusi təyinatlı qüvvələrin tərkibində müharibənin əvvəlindən sonuna kimi yoldaşları ilə birlikdə ən mürəkkəb döyüş tapşırıqlarını yerinə yetirdi. Nəhayət, vətən müharibəsinin müqəddəratını həll edən tarixi an Şuşa şəhərinin alınması. Bu xoşbəxtlik Azərbaycanın cəsur, xüsusi təyinatlılarına, Musaya və onun döyüş yoldaşlarına nəsib oldu. Şuşada ilk bayrağı Şuşa qalasının türmənin üstündə Musa dalğalandırdı. Bəli, biz qayıtdıq əziz Şuşa. Azərbaycan bayrağı Şuşada dalğalandı. Azərbaycan himni Şuşada oxundu. Ali Baş Komandana Şuşadan məruzə edildi. Eşq olsun Azərbaycan xalqına. Eşq olsun Ali Baş Komandanımıza. Eşq olsun müzəffər Azərbaycan ordusuna. Qarabağ Azərbaycandır. Qan tökməyə cümlə qadiriz. Qüs təşri var.